Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcək. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç. Bugün həmişəkindən daha çox diqqət mərkəzində olacaqsınız. Hətta əvvəllər heç kimin fərqinə varmayanlar da sizi maraqla izləyəcəklər. Qeyri-adi təkliflər ola bilər. Bəzi qeyri-adi tədbirlərə dəvət olunsanız, imtina etməyin, yaxşı vaxt keçirəcəksiniz. Nağd pul gəliri və uğurlu alışlar mümkündür. Sizə və yaxınlarınıza faydalı olacaq əşyalar almaq fürsəti yaranacaq. Buğa. Gün ünsiyyət üçün əlverişli olacaq. Başqaları ilə yola getmək həmişəkindən daha asan olacaq, çoxları sizi mükəmməl başa düşəcək. Yeni bir iş görmək qərarına gəlsəniz, şübhəsiz ki, tez bir zamanda köməkçilər tapacaqsınız. Qonaqlar dəvət edə bilərsiniz, hər kəs ələ vaxt keçirəcək. Həddindən artıq işləməməyə çalışın, bugün sizin üçün istirahət həmişəkindən daha vacib olacaq. Yaxşı olar ki, gün ortadan sonra heç bir xüsusi yorucu iş planlaşdırmayın. Əkizlər. Ciddi məsələləri, mühüm görüşləri, səfərləri uzun müddətə təxirə salmamaq daha yaxşıdır. Günün ilk yarısı onlar üçün əlverişli olacaq, günün ikinci yarısında isə çətinliklər və gecikmələr istisnə deyil. Bir çox əkizlər yeni tanışlarla tez bir zamanda ümumi dil tapmaq, xoş təəssürat yaratmaq bacarığına ehtiyac duyacaqlar. Yeni dostlar qazanmağınız mümkündür. Nağd pul daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən yaxşı hədiyələr ola bilər. Kiçik bir məbləğ ola bilər, amma bugün onlar çox lazımlı olacaq. Sizə planlaşdırılmamış alış-veriş etməyə, yaxınlarınızı xoş sürprizlərlə sevindirməyə imkan verəcək. Xərçəng. Gün olduqca yorucu ola bilər, lakin siz onu çox səmərəli keçirəcəksiniz. Çoxdan həllini tapmayan məsələlərə qayıtmaq, əvvəl başlanmış işləri başa çatdırmaq mümkün olacaq. Yeni müttəfiqlər tapmaq asan olacaq. Onları nəyin maraqlandıra biləcəyini tez başa düşəcəksiniz. Günün emosional fonu əlverişli olacaq. İşlər plana uyğun getməsə belə əsəbləşməyəcək və narahat olmayacaqsınız, əksinə nikbin və uğura inanlı qalacaqsınız. Şir. Günə vacib qərarlarla başlamayın. Bu zaman diqqəti cəmləmək və vəziyyəti düzgün qiymətləndirmək çətin olacaq, buna görə də səhv ehtimalı yüksəkdir. Özünüzü ciddi öhdəliklərə bağlamağa tələsməyin, onları yerinə yetirə biləcəyinizə az da olsa şübhəniz varsa, vəd verməyin. Günün ikinci yarısı birincidən daha yaxşı keçəcək. Yeni işlər, köhnə işləri tamamlamaq və taleyindən narahat olduğunuz insanlara kömək etmək üçün uyğun zamandır. Səfərlərə çıxa bilərsiniz, onlar həm uğurlu, həm də zövqlü olacaqlar. Qız. Bugün hər hansı kiçik insident son dərəcə vacib görünəcək və hər hansı bir xırdalıqdan narahat ola bilərsiniz. Bununla belə dəstək və kömək etməyə hazır olan insanlar olacaq və siz çətinliklər qarşısında tək qalmayacaqsınız. Müsbət tendensiyaların təsiri zaman keçdikcə artacaq. Günün ikinci yarısı birincidən daha xoş keçəcək, sevinç üçün daha çox səbəb verəcək. Yaxınlarınızla ünsiyyət, ailə tədbirləri, dostlarla görüşlər üçün uyğundur. Gözlənilməz mənbələrdən nağd maliyyə daxil olmaları, uğurlu alışlar mümkündür. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.